Möhterem Prezident, hörmətli Ali Başkomandan, necə olur ki, Kəlbəcərdə gedib dığıya bir güllə atmayanlar gedir bugün Kəlbəcərdə gəzir, fırlanır, o içi sudan içir, evini, eşiğini gəzir, gəlir, amma bizi kimləri Kəlbəcərin üzünə həzrət qalmışıq. Sosial şəbəkələrdə 1-ci Qarabağ müharibəsi qazisi Prezidentə müraciət edərək Kəlbəcərə getmək istədiyini, lakin bunun üçün portalda adı olmadığından icazə verilmədiyini bildirir. Qeyd edək ki, işğaldan azad olunmuş ərazilərə mina təhlükəsi səbəbiylə girişlər məhdudlaşdırılıb. Ətraflı vətəndaşın öz dilindən dinləyək. Buna necə ədalətli qiymət vermək olar? Mən Kəlbəcərliyəm, mən də gedib əzizlərimin, doğmalarımın məzarını görmək istəyirəm. Mən də gedib doğulduğum evi görmək istəyirəm. Mən də gedib yaşadığım rayonu görmək istəyirəm. Necə olur ki, o torpaq üçün əlinə silah alıb, döyüşüb şəhid olan, qazi olan, təpiyi vurub uzadırsınız o qırağa, sənlik deyil, gərək sənin portaldadın ola. Mən metal alverçisiyəm, dəmir alverçisiyəm. Mən bu dövlətin qulluqçusuyam, mən bu dövlətin xidmətçisiyam, bu dövlətin keşiyində duran oğlanlardan biriyəm. Mən də istəyirəm, gedəm doğulduğum kəndə ata babalarımın məzarını ziyarət edəyəm. Kəlbəcərin deputatı Aqil Məmmədov necə olur, Ağdərə yolu gedib gələ bilir, amma Kəlbəcər üçün döyüşən, Qubadlı üçün döyüşən, Şuşa üçün döyüşən, Laçın üçün döyüşən, o torpaqların azadlığı üçün döyüşən oğlan gedib gələ bilmir. Mən Kəlbəcərdə gedib həqiqətən əsaslı iş görən oğlanları demirəm. Biri gedir Kəlbəcərin tarixini araşdırır. Biri Kəlbəcərdə əskərə çörək pişirir. Əskərə xidmət eləyir. Biri yol təmir eləyir. Mən o insanları demirəm. Mən hansı ki bu günləri adın qoyub Heydər Əliyevin davamçısı, o Heydər Əliyevin davamçısı deyil. O İlham Əliyevin davamçısı deyil. O İlham Əliyev, Heydər Əliyevin qurduğu qurumu, qurduğu dövləti, qurduğu hökuməti uçuranlardır. Cənab Prezident, möhtərəm Ali Başkomandan, mən Kəlbəcərə getmək istəyirəm. Mən vətənə getmək istəyirəm. Mənə polis ver, dövlət qurumundan ayır, mən gedim əzizlərimin qəbrini, məzarını ziyarət edeyim, gəlim. Necə olur ki, mən o torpaq üçün gedib döyüşəndə, gedib vuruşanda, gedib savaşanda, acından qar yeyəndə yaxşı oğlanıdım. Bu günləri Kəlbəcər azaddır, mənim qabağımı kimsə kəsəcək ki, yox, sənin portaldadın olmalıdır. Bu nə qədər ədalətlidir? 27 ildir mən Səhiyyə Nazirliyinə, Sosial Müdafiə Nazirliyinə gedib gəlməkdən yorulmuşam. Bir dənə gözə protez qoyulmur. Nə qədər ədalətlidir bu? Mən Kəlbəcərliyəm. İcazə ver, gedim Kəlbəcərimi görüm, torpağımı görüm, vətənimi görüm.